Çin'de alimler kondisyoner vasitəsilə bir çox insanın koronavirusa yoluxduğunu müəyyən ediblər. Koronavirusu simptomsuz keçirən xəstəyə aid mikrodamcılar kondisyoner vasitəsilə digər şəxslərə ötürülüb. Həmin şəxslər 2 metrdən çox məsafədə uzaq olmasına baxmayaraq restoranda olan 9 nəfər COVID-19-a yoluxub. Bununla da kondisionerin virusu daha sürətlə yaydığı qənaətinə gəlinib. İsti havaları nəzərə alaraq ofis, market və evlərdə kondisioner istifadə olunacağını nəzərə alsaq, koronavirusun bu yolla ətrafda olan hər kəsə virus damcılarını ötürəcəyini düşünmək olar.